Bugünkü videoda sizə akvaryumların sevimlisi Malineziya balığı haqqında maraqlı məlumatlar verəcəyik. Bu balıqlar təkcə gözəllikləri ilə yox, sakit və mehriban davranışları ilə də seçilirlər. Onlar həm yeni başlayanlar, həm də peşəkar akvaryumçular üçün mükəmməl seçimdir. Malineziyalar əsasən Meksika və Mərkəzi Amerikanın isti sularında yaşayır, lakin bugün akvaryumlarda müxtəlif rəng və formalarda rast gəlinir. Qara, ağ, narıncı, hətta alaca növləri var. Onların ən diqqət çəkən növlərindən biri isə Sailfin Malineziyadır. Quyruğu yelkən kimi iri və möhtəşəmdir. Maraqlıdır ki, Malineziyalar diri doğan balıqlardandır, yəni yumurta qoymurlar. Dişi bir doğuşda 20-dən 100-ə qədər balaca balıq doğa bilər. Qidalanması da asandır. Həm quru yemləri, həm də tərəvəzləri sevirlər. Xiyar, ispanaq, hətta salat yarpağı da menyularına daxildir. Onlar üçün ideal akvaryum. Təmiz və filtrli su, 24-28 dərəcə temperatur, bitkilərlə zəngin mühit. Bir də unutmadan, bir erkəyə ən az 2-3 dişi olması tövsiyə olunur. Beləliklə, akvaryumda sakitlik və balans qorunur. Qısaca desək, Malineziya balığı rəngarəng, sakit və baxımı asan bir akvaryum dostudur. Əgər siz də akvaryumunuza canlılıq qatmaq istəyirsinizsə, bu balıq mükəmməl seçim ola bilər. Videonu bəyəndinizsə, like etməyi, şərh yazmağı və kanala abunə olmağı unutmayın. Yeni videolarda görüşənədək.